Hər kəsə yepyeni videodan salam dostlar. Kanalıma abunə olmağı, like atmağı unutmayın dostlar. Bugün sizlərlə bir yerdə Brawl Stars hesabındayım və bugün nə idi? Hədəfimiz ən asan 1000 kupa ola bilən karakterləri sizə göstərəcəm və onların aksesuarlarını sizə göstərməyə çalışacağam. Bunlardan birincisi bu 5 dənəsindən 5-incisi mənə görə kitdir. Yəni sizə görə də bəlkə qabaqlarda ola bilər, amma çox rahat qaçılan bir karakterdir. Combo hissəsinə böyük ehtimal, yəni hər zaman əgər burada gizəmli və yaxud da destanslı bir əşyası yoxdursa, bu zaman ona nə idi? Hasar və qalxanı almağı unutmayın. Qalxan olan vaxtı onun canı 900-də artırır və bu həmişə onun işinə yarayır. Bax, kit hər güc puanında 150% qazanır. Bu da onun nə idi? Yıldız gücüdür. Bu yıldız gücünü seçəndə isə siz bir dənəsini götürəndə elə bir 400 yox, 600 can qazanasınız bir dənə. Amma burada deyir ki, kit dostların üzərində 5 saniyə daha uzun qalır. Bu özü xoşa gəlmir. Əgər yüksək kupalarda kasırsınızsa, əgər yanınızda e-sporcu oyuncuları falan varsa və onların canı azdırsa və onlar yaxşı oynayırlarsa, onların üstünə atlananda bu sizin işinizə yaraya bilər. Ondan sonra keçək bu birisinə. Bu birisində gizlənmək üçün çox vaxt istifadə olunur. Bunu tək hesablaşmalarda və yaxud da çift və yaxud da üçlü hesablaşmalarda istifadə edirlər. Amma bu o qədər də əslində o birisinə qarşı bu yaxşıdır. Kəndisi və üzərindəki dost savaşçı 30% iyiləşdirir. Bunu üçlü hesablaşma və yaxud da futbollarda istifadə edirlər. Ondan sonra bunun hiperşarjı. Hiperşarjı gördüyü kimi çox güclüdür. Yəni rəqiblərini 2 saniyəyə öldürür. Bu hiperşarjın üstünə həm düşür, ondan sonra qalxır belə. Ondan sonra gəlir ən asan 1000 kupa olunan 4-cü karakter. Sonra bunu bu hissəyə salmağımın əsas səbəbi bunun aksesuarıdır. Bu aksesuarı çox güc verir buna. Əgər məsələn, burada mən bunu niyə belə götürmüşəm? Burada aksesuarı bəkləmə sürəsini götürmüşəm. Çünki bu 22 saniyədir. Bu da çox belə ciddi vəziyyətlərdə bizi qurtara bilir. Əgər hamının içindədirsə, əgər yüksək kupalarda gizlənmək üçün istifadə olunur. Burada qazanmağımız. Amma o birisinə də qalxan və yaxud da hasar seçə bilərik. Ondan sonra gəlir bu düşmən dolu mənzillər üzərində 15% hərəkət hızı artırır. Bu da var. Bir düşmən işarətdən sonra saldırısını 954 verir. Bu da yaxşıdır, amma məncə bu daha yaxşıdır mənə görə. Çünki sürətini də artırır və gücünü artırır. Beləliklə onu öldürmə ehtimalı daha da artır. Bunun nə idi? Sözüm yoxdur bunun. Hiperşarjına. Hiperşarjı çox güclü hiperşarjdır. 15 saniyə göndərdiyinə görə mənə görə bunu kasmaq ən rahat 4-cü karakterdir. Ondan sonra gəlir yuxarılara baxaq görək. Mənim 1000 kupa elədiyim karakterlərdəndir. Edgar. Edgar yəni bir əziyyəti yoxdur. Seçirik bunu əgər tək hesablaşmada oynayırıqsa bunu, üçlü hesablaşmalarda oynayırıqsa və yaxud da savaş tapında oynayırıqsa bu hissəni seçirik. Ondan sonra bunun destansını götürürük. Sonra qalxanı götürürük ki, canı da artsın. Ondan sonra bunun hasar olaraq da bunu götürürük. Yerə düşəndə o 1200 hasar bizə çox vaxt, 1490 hasar çox vaxt. Amma bəzi hallarda əgər oyuncunun canı az yayılırsa, uzaqdan hasar verirsə, o qaçdığı zaman onu öldürə bilir. Ondan sonra bunu rahat da elə. Sadəcə tullanır və öldürür, bu qədər. Və canı da özü-özünə yenilir deyə mənə görə ən asan 3-cü 1000 kupa oluna biləcək karakterdir. Məncə indi metadan çox da düşüb, amma yenə də, yəni çox əvvəl kimi deyil də, yəni. Amma gücü bilinməyən bir karakterlərdən biri. Çox güclü karakterdir mənə görə. Mən bunu 1000 kupa eləyəndə heç əziyyət çəkməmişdim. Demək olar ard-arda qazana eləmişdim. Və mən bundan istifadə eləyəndə yeni gələn bufflar sayəsində gücləndirir. Bu itmə buffından istifadə edir. Bundan istifadə edəcək. Yəni yanına Edgar gələndə Edgarı təmiz doğrayır. Ona görə bu bizim çox xeyrimizə gəlir. Ondan sonra bu qalxandan istifadə edirik. Bu qalxan bu ikincisi də bildiyiniz kimi yəni hasar. Ondan sonra gəlir burada M saldırısında bu əgər canı azdırsa, süper alanını eləyəndə, süper alanın üstə bunun genişdir. Ona görə rahat adam öldürə bilir. Birincisi də var məndə. Zəhər spreydən qalan düşmanları darbə başına 25 oranda hasar artır. Məsələn, 1600 hasar verirsə ən axırısında, onu 25% artırırlar, eləyirlər 2000 hasar. Amma bu məncə o qədər də mən çox istifadə edirəm. Bu ultisində isə elə bil bunu süper ultini atırsınız qırağında həm yaxındakı düşmənlərini qırağa atır. Amma süper ultini atandan sonra bunu eləyəndə bu çox da işləvli olmur. Onun nə idi? Amma onu basırsınız, yəni hiperşarjı basandan sonra ultinizi atmanızı tövsiyə edirəm. Ondan sonra gəlir ən rahat 1000 kupa oluna bilən karakter. Mənə görə şeydir. Sadəcə bunu götürürük və yaxud da əgər əslində bu əvvəl ən çox istifadə olunan buydu. Amma özü sonralar gəldikdən sonra buna buff gətirdilər axı bu aksesuara. Bu aksesuara buff gətirdiklərinə görə bu aksesuara basanda elə bil vuruşlarımız sıfırdırsa 3 dənəyə qalxmağa başlayır. Ona görə bundan istifadə edirlər.
Ondan sonra mən burada bu ikisindən istifadə edirəm. Sonra burada yara bandından istifadə edirik ki, qoy ona 2100 can verir, azalan vaxt 4000 candan aşağı düşəndə. Ondan sonra seçili fişəngləri 2 saniyəyə yavaşladır. Bəli, bunun ultisi ilə olan vaxtı. O mən çox da lazım olmur bizə. Amma bu hiperşarjı çox güclüdür. Bu nə idi? Qalaraq daha da qaldıra bilir. Və mən bir dənə də ekstra bir karakter artırmaq istəyirəm. Bu karakter də Dogdur. Dogu mən kasanda çox rahat kasmışdım. Çünki heç əziyyət çəkəcəyim bir karakterlərdən biri deyildi. Sadəcə bunu götürürük və bu hissəsini bildiyiniz kimi kasırıq və ətrafındakı sosuz dogu ayrıca 480% iyiləşdirir. Bundan istifadə edərək özümüzü gücləndiririk. Bu çünki çox güclü karakterdir. Rahat. Sadəcə aksesuara basırıq və qraviyada gizlənən kimi öldürə bilirsiniz. Cordelius da ən güclü, ən rahat eləyə biləcəklərdən biridir. Bu videoluk bu kadar olsun dostlar. Gələn videolarda görüşənədək, gələn videolarda hansı karakterlər haqqında video çəkməyimi və bu bölümdə əvvəlki biraz kupa kastım. Kupa kasıb sütunu 1100 elədim. Əgər istəsəz onun 1300, 1500 olan videolarını da çəkməmi istəyirsinizsə yorumlara deyə bilərsiniz dostlar. Sağ olun dostlar, gələn videolarda görüşənədək.